İndiki uşaqlar elə kuklaya baxmır. Anava dedin nəvəsinə. Ay sağ ol, telefon düz deyirsən. İndiki uşaqlar doğuldu, əlinə kukla yox, telefon verirlər. Düz deyirsən. Ya mən uşağımı elə öyrətmərəm. Mənim uşağım olsa, Allah qismət eləsə, mən uşağıma şey eləmərəm, vermərəm telefon. Qələt eləyir, başını daşa döyür. Mən boyda qızın 19 yaşında telefon olub. 19 yaşda telefonum olub. Özüm almışam özümə telefonu. Mənim nə dədəm, nə anam, nə bacım. Heç kim mənə telefon almayıb. Özüm gedib kreditdən telefon almışam. İlkanə kimdir? Sənə sevgili olsam dünyada dərdim olmaz. Yo, tanımıram. İlkanə adı birini oynamamışam. Ay günəş deyirəm, salam. Əleyküm salam. Dur göstər 4 dəqiqə. Vaxtım var. Nəyi? Vasif orada. Vasifin öz evi var, öz eşiyi var. Vasif mənim evimdə niyə qalmalıdır ki? İstəsən də istəməsən dövrün qayda qanunlarına uymalısan. Məcbur olub telefon alarsan. Telefon alaram. Məktəbə gedəndə əlaqə saxlamaq məqsədi ilə alaram. Amma durum doğulan kimi verim əlinə telefonu ala, gir TikTok'a onu bunu söy. Mən öyrətmərəm uşağı, o tərbiyəni vermərəm. Hələlik eləyiş. Güzel dediğime bak, mamurta deyirəm. Mişkaları göstər. Mişkalar deyirəm ki, uşaqlar bu evdə deyil. O, bir evdədir. Hardan tapım göstərim size. Burada deyil. Burada çox su çıxılıdır. Yığmışam deyir şeye, termoya mişkaları. Dıngılı dıngılı. Doxuda zadda veriblər mənə. Çox, çox deyilə mişkalarım. Hamısını yığmışam ora. Mişkalarım bol olsun. Ay, mişka verməkdənsə, o iki gedib mişkaya o qədər pul verirlər. O nasıl başqa şey versinlər? Neyinə mişkanı? Tozlanır, qalır. Evi var, bəs niyə sənkinə əl çəkməyə? Mən özüm çağırıram. Paşa da əvvəlki kimi deyil münasibətimiz. Bir ara tez-tez gəlirdi bura, amma daha qoymuram. Çünki ona fikir verəm. O mənim evimə əyağın ucun qoyanda mənim işlərim getmir. Onunla mən harasa gedim, uşaqlar. Bax, ciddən deyirəm, həddindən artıq bu insan ayağı ağır, nəfsi itidir. Mənim işim alınmır. Köməyə çağıram ki, gəl, məsəl üçün, mənə kömək elə, evdə işim var, iş görürəm. Əsəbimdən partlayıram. Özüm oturub tək görsəm, ondan yaxşıdır. Dəhşət adamdır, nəfsi ağır, nə bilim. Mən paxıl insanları sevmirəm, çox paxıldır. Günəş, harda qalırsan? Evdə niyyət xarabda paskudanın ona görə. O mənə qarşı elə deyil, paşa. Bu ətrafında hansı qız dostu var, hamısına qarşı elədir. Dalaşsın, başlayır qıza deyir, görüm sən xoşbəxt olmayasan, sən nə bilim, ərə getməyəsən. Başlayır, oturur, qarğış eləyir. Gözündən çox düşüb, yox, çox düşüb. Ya, əvvəl, Vasifi çox istəyirdim. Daha əvvəlki kimi deyil. Nəfs həqiqətən var. Mən keçən dəfə sevinə-sevinə bir yerə getdim onunla. Bir məsələ ilə bağlı. Getdim də. Dedim, Vasif, sən get. Mənə ötürdü. Dedim, sən get, mən özüm qayıdacam evə. Mənim işim alınmadı. Mən bilirdim, mənim onunla getsəm işim alınmayacaq. Amma mən yenə onunla getdim. Vasifi deyirəm, Vasif. Canlı göstərəm, iş yoldaşım olub. Qorxuram yolundan, qarğışından ki, mənə qarğış eləyər. Çalışıram ki, ürəyə xoş olsun, mehriban davranıram ki, mənə qarğış eləməsin. Mişqadır. Nə deyirsən? Başım üstündəki ha. Vasifi deyirsən? Salam günəş, salam. Of.
uşaq-muşaqların yeri deyil. Vasifə, Vasifə mən nə vaxt tanıyıram, deyim də sizə. 2020. Gələn ay L-da 3 il olacaq ki, Vasif tanıyıram. Yəkə kuklanın birini verə bilərsən mənə. İdmana gedirsən. Hə, sabah idmandıyam. Cındır suallar vermədən şərəfsiz. Cızqırt buradan. Hətta ayə var. Əsədə qarşı Fələq surəsi. Fələq surəsi. Onu oxuyanda nəfsdən gözlərdən uzaq olursan. Onun paxıllığına görə deyirəm, Raul. Ki mən o qədər simicdir, o qədər paxıllı insan, nəfs ağırdır. Mən ondan, yəni həqiqətən deyirəm, bir dəfəni ünsiyyətimi kəsəcəm. Rosa yavaş-yavaş, birdən-birə yox, yavaş-yavaş. 2-3 gün idi üzünü görmürdüm. Əsəbin soydu. Hə, əsəbim soydu. İstir səhərə kimi it kimi hürsün, vecimə deyil. Artı əski söhbət eləyəcək, başını oynatsam bu qədər. Əməlim düz olmasa o qədər dua oxu ki, xeyri yoxdur. Ay, sağ ol. Ay, sağ ol. Winchester yaxşı bilir. İdman sənə dəyiş. 5 aydır getmirəm, ya Arif. 5 ay. 5 aydan sonra gedəcəm. Sabah 5 aydan sonra gedirəm idmana. Niyə yatmış? Yatacağım. Əsəbləşdim bayaq. Unitaz qurbağası əsəbləşdirdi məni. Yuxum qaçdı. Sən də həvəs var. Dur, saat burada deyiləm. Yəni, sən 24 saat burada sanki görürsən ki, 24 saat buradayım. Həyatımın ən gözəl. Paşa. Mən nə bilim, necə deməksə. Yaxşı insan tapmaq indiki zamanda sevgili kimi çətin məsələdir. Alçaq insanlar çoxdur həyatda.